Herkese selam. İlk İngiliz dili dersimizi Present Continuous hakkında çekmek istedim. Present Continuous, indiki zamanı bildiren ve İngiliz dilinde en esas, en çok işlenen zamanlardan biridir. İlk önce gelin bakalım ki bunun manası nedir ve ne zaman işlenilir? Onlara da bakacağız. I am in the middle of doing something. I have started doing it and I have not finished yet. I am in the middle of doing something. I have started doing it and I have not finished yet. Mənası budur ki, mən hər hansı bir şeyi etməyə başlamışam, onun ortasındayam bu hərəkətin və hələ bitirməmişəm. Adından da bəlli olduğu kimi present, yəni indiki zamandır. Continuous isə davam edici zamandır. İndiki davam edici zaman. Mən bir işə başlamışam və onu hələ də bitirməmişim. Quruluş formasına baxaq. Personal pronoun plus to be plus verb plus ing. Bu cümlə formasıdır. Yəni ki, təsdiq cümlə formasıdır. Şəxs əvəzliyi plus to be feili. Onu şəxsə görə təsrifləndiririk. Fail plus ing. Gördüyünüz kimi to be və ing-ni qırmızı ilə xüsusi qeyd etmişəm. Çünki present continuous-a baxdıqda, yəni ki bu zamanın əsas göstəricisi to be-nin şəxsə görə təsriflənməsi və feildən sonra ing hissəsinin gəlməsidir. To be-nin şəxsə görə təsriflənməsini bilirik ki, am, is və are-dır. Bunları yazdıqdan sonra fail gəlir və failin sonuna ing gəlir. Məsələn, əgər ki failimiz go-dursa, ona əlavə olunur ing going. Bu təsdiq cümlə idi. İnkar cümləmizdə isə eyni ilə təsdiq cümləmizdə olduğu kimi personal pronoun to be plus not plus verb plus ing. Təsdiqlə inkarın fərqi tək ondadır ki, inkarda not hissəsi əlavə olunur. Yəni ki, onu inkar edən hissəsi. Misal verməli olsaq, I am going to school. Mən məktəbə gedirəm. I am going to the party. Mən partiyə gedirəm. I am not going to school. Mən məktəbə getmirəm. Və s. Sual cümləsində isə sadəcə şəxsə görə təsriflənmiş to be feili personal pronounla, yəni şəxs əvəzliyi ilə qabağa keçir, birinci yerdə durur, sonra personal pronoun, sonra verb və ing hissəsi. Are you coming tonight? Are you coming tonight? Sən bu axşam gəlirsən. Are you coming tonight? Belə, present continuous-u necə formalaşdıracağımızın bildik. İndi isə gəlin keçək onun hansı hallarda işlənəcəyini. Present continuous-dan bir neçə halda istifadə edirik. Birinci hala baxaq. When the action is happening at the time of speaking. When the action is happening at the time of speaking. Yəni ki, sözü gedən hərəkət danışılan zamanına gedirsə. Hərəkətlə danışıq eyni anda baş verirsə. Misallara baxaq. Let's go out now. It isn't raining anymore. Let's go out now. It isn't raining anymore. Gəl çölə çıxaq. Artıq yağış yağmır. Yəni ki, bu insanın bu sözü dediyi anda artıq çöldə yağış yağmırdı. I am tired. I'm going to bed now. I am tired. I'm going to bed now. Mən yorğunam. Yatmağa gedirəm. Yəni ki, mən hal-hazırda yorğunam və hal-hazırda da yatmağa gedirəm. Üçüncü misal.
Are you enjoying the party? Are you enjoying the party? Partiden zövk alırsan, yani şenlenirsen, partide şenlenirsen, bazen bu do you enjoy the party olarak da mən şəxsən eşitmişəm. Bu çox səhvdir. Çünki əgər parti hal-hazırda gedirsə və biz hal-hazırki vəziyyətimizdə, yəni şənlənməmiz hal-hazırki vəziyyətimizdədirsə, təbii ki, sualımız da present continuous-lu olmalıdır. Are you enjoying the party? Are you enjoying the game? Və s. Əgər ki, biz hal-hazırki vəziyyətimizdən danışırıqsa, present continuous-dan istifadə edirik. İkinci vəziyyət isə, when the action is not happening at the time of speaking, also called temporary events. When the action is not happening at the time of speaking, also called temporary events. Biz burada nəyi nəzərdə tuturuq? Nə vaxt ki hərəkət danışanın həmin danışdığı anda etmədiyi bir şeydirsə. Yəni ki, bayaq gördüyümüz kimi o danışan məsələn deyirdi ki, I am tired. I'm going to bed now. O hal-hazırda yorğundu. Yəni danışdığı momentdə, anda yorğundu və hal-hazırda da gedir yatmağa. Burada isə biz danışdığımız anda sözü gedən hərəkət olmur. Və bunu dediyimiz kimi also called temporary events. Yəni ki, mütəmadi olmayan bir şeylər haqqında danışdıqda. Misala baxaq, daha aydın başa düşərik onda. I am reading an interesting book at the moment. I will lend it to you when I have finished it. I'm reading an interesting book at the moment. I will lend it to you when I have finished it. Mən maraqlı bir kitab oxuyuram. Bitirdikdə sənə borc olaraq verərəm. Yəni qaytarmağın şərti ilə verərəm. I'm reading an interesting book at the moment deyəndə bunu deyən şəxs danışan o danışdığı momentdə kitabı oxumur. Sadəcə demək istəyir ki, bu aralar kitab oxuyuram. Həmin bu kitabı oxuyuram. Sənə bitirdikdə verərəm. Gördüyünüz kimi burada görünür temporary events. Nə deməkdir bu? Təbii ki, biz bilirik, yəni anlaşılır ki, bu həmin şəxs o kitabı ömrü boyu və ya neçə ilsə oxumayacaq. Bu, qeyri-mütəmadi olmayan bir hərəkətdir. Yəni, davamlı deyil. Bir müddət olacaq və bu hərəkət bitəcək. Bu zaman biz bu zamanı, yəni present continuous istifadə edirik. İkinci misala baxaq. Tom wants to work in Germany, so he is learning German. Tom wants to work in Germany, so he is learning German. Tom Almanya'da işləmək istəyir. Beləliklə, o Alman dili öyrənir. Tomun Alman dili öyrənməsi ömür boyu olacaq bir vəziyyət deyil. Bu birincisi. İkincisi də Tom hal-hazırda bu saniyə öyrənmir. O ümumiyyətlə bundan bəhs edilir ki, Tom bu aralar Alman dili öyrənir. Və yenə deyirik, Tom ömrü boyu Alman dili öyrənməyəcək. Bir müddət haqqında bəhs edilir. Üçüncü misal. My friends are taking cooking classes. My friends are taking cooking classes. Mənim dostlarım aşpazlıq dərslərinə gedir. Burada da yenə hal-hazırda gedir mənasında deyil. Əslində, bizdə Azərbaycan dilində gedir desək də, ingilis dilində əgər you are taking classes, taking classes dedikdə, dərs götürmək mənasında tərcümə olunsa da, dərsə getmək, dərsə davam etmək olaraqdır. Hal-hazırda onun dostları dərsə davam etmirlər. Sadəcə o, ümumi bir hal haqqında deyir ki, mənim dostlarım aşbazlıq dərsləri bişirmə öyrənir və aşbazlıq dərsləri alır. Bu da təbii ki, yenə temporary eventdir. Çünki bu həmişə olmayacaq. Bir müddət baş verir və sonrasında isə bitəcək. Üçüncü halı isə, when we talk about things happening in a period around now, today, this week, this evening, etc.
when we talk about things happening in a period around now, today, this week, this evening, etc. Ne var ki bu danıştığımız hadise bu yakınlarda, now, indinin etraf, yani indiye yakın olan zamanlarda baş verir. Mesela bugünden, bu hafta, bu hafta sonu, bu akşam, bu gün orta vesaire. Misallara bakak. You are not working hard today. You are not working hard today. Sen bugün çok işlemirsin. Sen bugün yeteri kadar işlemirsin. Bugünden danışırıq, bəhs edirik və inkar cümlədən istifadə edərək you are not working hard today deyirik present continuous zamanıyla. Is she coming tonight? Is she coming tonight? O bu axşam, o bu gecə gələcək. Gördüyümüz kimi gələcək mənası daşıyır. Çünki bu gecədən bəhs edir. Yəni ki, hal-hazırda gecə deyil. Amma bu around now periodi üçün danışırıqsa, yəni ki, bu gündən, bu axşamdan danışırıq deyə burada present continuous zamanı istifadə edilmişdir. Üçüncü misal, we are traveling this weekend. We are traveling this weekend. Biz bu hafta sonu səyahət edirik. Biz bu hafta sonu səyahət edirik. Yeni dediyimiz kimi bu hafta sonu indiki zamana yaxın bir zamandır deyə, çox uzaq bir zaman deyil deyə biz present continuous-dan istifadə edə bilərik. Dördüncü halımız, when we talk about change happening around now. Biz nə vaxt ki, bu periodda, bu aralarda baş verən dəyişikliklər haqqında danışırıqsa. Buradakı əsas diqqət yetirməli məqamımız change və around now olmalıdır. Dəyişikliklərdən bəhs edirik və bu aralarda baş verən olmalıdır. Yəni, bu aralarda baş verən dəyişikliklərdən bəhs edəndə. Misallara baxaq. The children are growing up quickly. The children are growing up quickly. Uşaqlar tez böyüyür. Uşaqların böyüməsi tez baş verir, tez böyüyür. Gördüyünüz kimi grow feilini ing ilə birləşdirərək growing up feili əldə edirik. The climate is changing rapidly. The climate is changing rapidly. İqlim çox sürətli bir şəkildə dəyişir. İqlim çox sürətli bir şəkildə dəyişir. Yəni change feilinə ing əlavə edərək present continuous halına salırıq və buradakı dəyişiklik haqqında bəhs olunur və yenə də dediyim kimi məğz budur ki, 10 il əvvəldən danışılmır və gələcəkdən danışılmır, hal-hazırda baş verən dəyişiklikdən bəhs olunur. İngilis dilində stative verbs adlanan feilləri biz present continuous ilə işlədə bilmərik. Onları yalnız present simple zamanı ilə istifadə etmək mümkündür. O feillər bunlardır. Verbs of feeling and thinking qrupuna aid olan feillər believe, dislike, know, like, love, hate, prefer, realize, recognize, remember, suppose, think, understand, want və wish. Burada think feili believe, to believe mənasında verilib, yəni inanıram ki, güman edirəm ki mənasında, yoxsa düşünmək mənasında deyil. Çünki thinking olaraq vermək mümkündür. Dediyimiz kimi bu feilləri yalnız present simple ilə işlətmək olar. Məsələn, I'm preferring deyə bilmərik, I prefer deməlik və ya I'm wanting deyə bilmərik, want deməlik,
I'm believing, yok I believe vesaire. İkinci grubumuz verbs of the sense. Bunlar appear, feel, look, seem, smell, sound, taste. Duygu feilleridir ki hissetmek, görmek, eşitmek, tadmak vesaire kimi feillerdir ki bunu I'm smelling diyebilmərik və I'm tasting diyebilmərik. I taste, I smell, I look vesaire. Present simple ilə işlətmək olar. Digər qrup, digər feillərimiz isə agree, be, belong, disagree, need, owe, own, possess. Bu da həmçinin I am needing demək olmaz. I need olmalıdır. I am agreeing demək olmaz. I agree with you və s. I am owning deyə bilmərik. Yəni I own deməliyik və s. Belə ki, bu feillər, burada görünən feillər stative verbs yalnız və yalnız present simple ilə işlədilməlidir. Bugünkü dərsimiz bu qədər idi. Əgər sizə qaranlıq qalan bir məqam varsa, aşağıda rəy bölməsinə yazaraq və ya mənə şəxsidən yazaraq soruşa bilərsiniz. Ümid edirəm ki, sizə faydalı oldu. Sağ olun, gələn dərslərə qədər.